Salamlar olsun izləyicilər. Hoş gördük hər birinizi yenidən YouTube kanalımda. Mən Xurma Xanqişeva. Azərbaycan Respublikasının Təhsil İnstitutunun 13 avqust tarixində sertifikasiya imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün nəzərdə tutulmuş ixtisas suallarına, Azərbaycan dilinə aid 50 sualın hər birinin izahını verməyə çalışacağam sizə. Kanalıma abunə olmağı unutmayın. <coughs> və bu tip videoları görmək istəyirsinizsə abunə olun və bəyəndiyiniz halda isə like etməyi unutmayın əlmədiyi səhldə dislayk edə bilərsiz. Deməli, vaxt itirmədən başlayaq birinci sualın izahına. Deyir, şir boylanaraq quyunun içinə baxırdı cündəsdən. Neçə dodaqlanmayan sait var? Dodaqlanan saitlər hansılardır? Dodaqlanmayan saitlər hansılardır? Bizdən dodaqlanmayan sait deyirsə, a, ə, e, ı saitlər dodaqlanmayanı bilirik. Çünki dodaqlanmayan saitlərdə dodaqlar dairəvi şəkli almır və önə doğru gəlmir. Şir sözü dodaqlanmayan saitdə ordakı i saitidir oylanaraq sözündə 3 saitə dodaqlanmayandır. A alır, o sait uz dodaqlanır. E, quyunun burdakı bütün saitlərin hər, hər üçü, yəni dodaqlanan saitlərdə, u saitləri, içində dodaqlanmayan saitlərdə tərkibində olan i və ə saitləri. Baxtı sözündə a vəğı saitdə də dodaqlanmayandır. O izdan doğru cavab 9 sait dodaqlanmır. i, a, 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 i, i, ə, a, ı. İkinci testə baxaq. Hansız sözdə həqiqət qanunu pozulmuşdur? Bilirik ki, həqiqət qanunu o zaman pozulur ki, bir sözdə həm qalın sait olsun, həm incə sait olsun. Yəni hər iki sait varsa, deməli o həqiqət qanunu pozulubdur. Yox, bir sözdə yalnız qalın saitlər varsa, həqiqət qanunu pozulmayıb. Bir sözdə yalnız incə saitlərnə ayın gözlənibsə, burada da həqiqət qanunu pozulmayıb. Fikir verisə bir birinci sözə, sorğu sual sözündə qalın saitlərnə həncə gözlənilib. Burada həqiqət qanunu pozulmayıb. Amma ehtiyat sözündə e və i incə saitdir, a isə qalın saitdir. Deməli, burada həqiqət qanunu pozulub. Hüquqçuna sözündə Ü incə saitdə u və a saitləri, qan saitləri burda ahəng qanı pozulub. Təmiskar sözündə də həmçinin ə i saitincə də amma a sait qalında deməli ahəng qanı pozulub. Amma zəhmətkeş sözündə incə zaidlərin nahəngi gözəb, ə e incə saitlərdir. Bizdə nahəng qanı pozulan sözü soruşduğunu görə doğru cavab C variantı olacaq. 1, üzr istəyirəm 2, 3 və təmiskar 4 sözü. Yəni 2 3 4 doğru cavab C variantı, ahəng qanını pozan sözlərdir. 3də yalnız mürəkkəb sözlər verilmiş variant soruşur. Məryanız mürəkkəb söz demir, sözlər deyir. Yəni hər kəs olmalı mürəkkəbsiz. A bəndində vətəndaş sözü düzəltmə sözdür. Əzizlərim, yadınızda qalsın. Sirdaş deyirəmsə, silahdaş deyirəmsə, soydaş deyirəmsə, vətəndaş deyirəmsə burdakı daş söz deyil, şəkilçidir. Amma çoban yazdığı mürəkkəb sözdür. A bəndindən çıxdıq nəyə görə vətəndaş sözünə görə? Çünki o düzəltmə söz oldu. Mərvəvə düzəltmədir, amma Gülistan söz. Mərməvə mürəkkəb sözdür, amma Gülistan düzəltmə sözdür. Ona görə bəndə çıxdıq. Gülistandakı üstən Gülistan şəkilçidir. Dağıntı ümumiyyətlə sadə sözdür. Tərəfkeş isə düzəltmə sözdür. İnsanpərvər insanpərverlik düzəltmə sözdür. Körpeşinman mürəkkəb sözdür. Ona görə də insanpərverliyə görə çıxdıq. C bəndində hər iki söz biri sadə, biri düzəltmə də ona görə çıxdıq. B bəndində Gülistan sözünə görə çıxdıq düzəltmədir. A bəndinə vətəndaş sözünə görə çıxdı. Digər də qaldı, E variant. Qaçaqaç və gəlhagah hə gəl sözləri mürəkkəb sözlər hesab olunmur. Biri dəfsi yazıb, biri isə biçib, habit dişlərisi vəsaitlə yaranan, tut sıxan Nəcbisist. 4-cü testə baxaq. Hansı söz leksik şəkilçidən? Evlərimizin sözündə sözün kökü leksik şəkilçisi soruşursa, biz bunu kök və şəkilçi elə otəltməliyik. Sözün kökü evdir. Lər cəm şəkilçisidir. imiz mənsubiyyət şəkilçisidir. incə yer qarı şəkilçisidir. Və biz bilirik ki, isimləri artırılan cəm, mənsubiyyət, hal, xəbərlə çəkicilər qrammatikdir. Buna görə cavabı çıxdı. Mövzələrdən sözlə. Mövcəz sözün köküdür. Lər cəm şəkilçisindən daha çıxışlıq hal şəkilçisidir. Və biz bilirik ki, çıxışlıq və cəm şəkilçisi incə dedik ki, qrammatik şəkilçidir. Yəni hal və cəm şəkilçiləri qrammatik şəkilçilərdir. Balacalaşdı. Balacadan balacalaşmaq feili yaranar. Hə, bir variantı olar. Doğru cavab elə C-dir. D-də də baxaq. Kəndlər də. Kənd sözün köküdür. Lər cəm şəkilçisidir, qrammatik olaraqdır. Dəhə isə yeli hal şəkilçisidir, bu da qrammatik oxuyacaqsınız da oxu sözün köküdür. Acaq qətəyə gedəcək zaman şəkilçisi sını içə sağ tərəfdə odur. Bunun da çıxdıq. Yerdə 4də C variantı qaldı. 5-ci hissəyə baxaq. Hansı mürəkkəb söz düzgün yazılıb? Qızıl gül 16. Qızıl gül düzgün yazılıb, içək yazılmalıdır. Amma 16 ayrı yazılmalıdır. Şan şöhrət dəvədaban. Şan şöhrət düzgün yazılıb, amma dəvədabanı içək yazılmalı idi. Qaçaqaç, qaçaqaça çəkdik yut. İndi doğru cavab C variantı olacaq. Khağıs köğüz düzgün yazılıb yorğan döşək dev istə yazılmırdı. Günbatan doğru yazılıb səhər axşam devdə yazılmalı idi. Bax mürəkkəb sözlər dev istə yazılır. Tire ilə yox. Bax bunu unutmayın. Bu dəvət də, təkcə şan şöhret sözünün arasına qoyulan o işarə devs işarəsidir, tire deyil. Hətin səssə baxa hansı variantdə hər iki qoş samitli söz olduğu kimi tələffüz olunur. Biz qayda keçmişik və bilirik ki, söz ortasında iki çar samit yan-yana gərsə, ikinci cingiltləşir ki müxtəlif çar samti yanaşı gəlsə təbii ki. Məsələn A bəndini çıxaram həftə sözünə görə çünki həftə deyirsiz. B bəndində taxta deyirsiz. B bəndindən çıxaram taxta sözünə görə C variantı saxlayaq. D variantında şaft dalı deyirsiz, küs gün deyirsiz. Ona görə yerdə qaldı nə? C variantı. Biz bilirik ki, qoşa v, qoşallı, qoşanmı, qoşa f, qoşac, qoşa ş, qoşarrı yazıldığı kimi deyil. Ona görə doğru cavab C variantı olacaq. Rəssam da şəffafda yazıldığı kimi deyil. Düzdür, əslində s samiti bəzi sözlərdə, məsəl rejissor yazılıb rejissor deyirik. S samiti bəzən çür. Amma rəssam sözündə biz rəssam demirik, rəssam deyirik. Şəffaf demirik, şəffaf deyirik. Qoşa samit olduğu kimi tələffüz edirik. Keçirik 7-ci testə. Hansı birləşmə, hansı feili birləşmə deyil? Feili birləşmə, ismin birləşmə. Ümumiyyətlə fərqi necə seçərik? Lap bu testdə bunlar nümunə testlərdə hazırladım. Bu nümunə testləri üzərində sizə sanki bir çıxarış verim. Fəili birləşmə əsas tərəf, yəni ikinci gələn sözümüz birinci gələn əsl sözü olur. Məsələn, kitab oxuyanda deyirsinizsə, birinci söz kitabdır, oxuyanda sözü ikinci sözdür. Birinci sözümüz əslidir, yəni kitab sözü əsl söz, oxuyanda sözü əsas sözdür. Biz o ikinci sözə, yəni oxuyanda, yollar, baxmaq, gedərkən üzərində biz o sözlərə baxıb deyirik ki, bu feili birləşmədir, yoxsa ismin birləşmə? Əgər feilin təsriflənməyən formaları, yəni məsdlər, feili sifət, feili bağlama ilə ifadə olunubsa ikinci tərəf yazı feili birləşmədir. Yox, adlarla ifadə olunursa, deyəcəyi o ismin birləşmədir. Gəlin indi baxaq. Kitab oxuyanda, anda-əndə nədir? Feili bağlama şəklisidir. Deməli bu feili birləşmədir. Maraqla baxmaq. Maq, maq məqnə şəklisidir, məsdar şəklisidir. Deməli feili birləşmədir. Məktəbə gedərkən nədir? Arkən, ərkən feili bağlama şəklisidir. Deyəsiz ki, feili birləşmədir. Dənizdə üzəndə anda-əndə nə şəklisidir? Feili bağlama. Deyəsiz ki, məlum feili birləşmədir. Amma məktəb yolları Bu söz birləşməsi də ikinci növ təyini söz birləşməsi də, yəni ismi birləşmədir. Çünki yol isim daxil, yollar isim daxil. Ona görə hmm, ona görə 7-də B variantı olacaq. 8-ci testə baxaq. Hansı söz sadə isimdir? Gülüş, gözəllik. Biz bilirik ki, gülmək felindən gülüş ismi yaranır. Gözəl sifətindən gözəllik ismi yaranır. Yəni yaranır deyirəmsə, deməli bu söz düzəltmədir də. Yol ismindən yoldaş ismi yaranır. İsti sifətindən istədi isim yaranır. Amma uşaqdan sözündəki dan çıxışlıq şəkilçisidir. Və hal şəkilçili sözdə biz bilirik ki, qrammatik şəkilçisidir və qrammatik şəkilçili söz sözün kökünə artırılırsa o söz sadə sözdür. Deməli uşaq sözünə dan qrammatik şəkilçidir artırılıbsa, deməli o sadə sözdür. 9-cu testə baxaq. Hansı variantda verilən sayıların hamısı qeyriməyyən miqdar sayıdır? Qeyriməyyən miqdar sayı əşyanın dəqiq olmayan miqdarını bildirir. Gəlin variantları çıxaq, yerdə qalan variant doğru cavabımız olacaq. A bəndində 7 müəyyən miqdar sayıdır, 12-yə 50 müəyyən miqdar sayıdır. C bəndində də 6-cı sıra sayıda 2, 3 qeyriməyyən miqdar sayıdır, 4 isə müəyyən miqdar sayıdır. D bəndində 32 müəyyəndir, 3/1 kəsir də az isə qeyriməyyəndir. Bir neçə E variantında qeyriməyyəndir, 5, 6 qeyriməyəndir, amma 15 müəyyəndir. Yerdə nə qaldı? B variantı. Yəni xeyli, bir az, bir qədər kimi miqdar sayıları hesab olunur. Çünki əşyanın dəqiq miqdarını bilmirsən. Deyin xeyli kitab aldım. Demirsən ki, 5 kitab aldım, müəyyən ola. Xeyli sayı dəqiq deyil, bəlli deyil, konkret deyil. 10-cu hissəyə baxaq. Hansı variantda bütün sözlər bir səhifədən ibarət heca var? Bütün sözlərdə. Bağ sözü düzdür, bir hecalı söz olsa da bir səhifə tək yazılmayıb. Ahəng olar, amma şairdə şa, ir şəkildə hecalara bölürük, bu da olmaz. İdman İt man şəklində deyirik, burada bir saitə təklikdə işlətmədik. A, əlada əyni ayrıq da işlətmək olursaydı, amma stadion şəklində hecalara bölürük, bu doyğun gəlmədi. Həmçinin turş sözlüyün gəlmir. Amma y varianta baxın. Oyun o hecəsi tək işləndi. Yəni bir saitdən ibarət oldu. Yəni saf hecadır. Saf heca nə demişdik? demişdik, bir saitə yazılırsa o saf hecadır. Təbi i sondakı i hecəsi tək yazıldı və saf hecadır. Aşık a, a hecəsi saf hecadır, tək yazılıb çünki 11-də ümumi sözü məyənləştirməyi sizdən soruşur 11-in testdə. Təbii ki, doğru cavab B bəndində olacaq. Zərf biri var, deyirəm ki, zərf əsas nitq sözüdür. Bir də var, deyirəm ki, mən zərfdə hədiyyə göndərdim sənə. Zərf, yəni konvert mənasında. Digərləri olmaz. Məsələn, lütfə çox mənalı sözdür, saymaq çox mənalı sözdür. Bölmə vurğa görə fərqli onomoqrafdır. 12-ci testə baxaq. Omonimlərdən biri həm isim, həm də sifət kimi işlənə bilər. Biz bilirik ki, sinonim, antonim, çoxmənalı sözlər eynin istisnədə olur, amma omonimlər həm eynin istisnədə ola bilər, həm də müxtəlif. İndi bizdən e, müxtəlif nitqsinə, yəni isim və sifət kimi olan omonim sözü soruşur. A bəndinə baxsaq, A bəndində bal sözü yalnız isim kimi düşünə bilərəm. Bal biri var, qatı şirin maddə olan bal, arının ifraz etdiyi şeyə. Bir də var bal rəqs gecəsi. Görürsüz, hər ikisi isimdir. Və yaxşı deyim ki, 5 bal zəlzələ oldu zəlzələlən gücün ötümək üçün istifadə etdiyimiz sözdür. Yəni bu da istənə versiyada isimdir. Tut sözü tutmağı fel kimi də düşünə bilərəm. Tutu yediğimiz o şirin meyvə tut isim kimi düşündüm. Mən burada isim və sifət bizdən isim və sifət kimi olmalı soruşur. Bu bizim tapdığımız tut sözündə isim və fel oldu. Buruq sözü bəli elə buruq olar. Deyirəm buruq saç, buruq necə sifət kimi? Bir də var deyirəm ki, mənim daşlı qardaşım buruqda işləyir. Yəni neft buruğunda. Buruq burada isimdir. Bunca doğru cavab deyolar. Dan sözü danmağı fel və isim kimi düşünə bilərəm. Dan bitib çağı mənasında. Bir də var dan. Danmaq feili. Sarı həmçinin bu da mümkün deyil. Yəni isim kimi düşünə bilmərem sarı sözünü. Növbəti 13-cü testə keçək. Antonim sözlər antonim sözlərin birləşməsindən yaranan mürəkkəb sözlər. Yəni əks mənalı sözlərin iştirakı ilə yaranmış sözləri məyənləşdirir ki, biz bu sözü mürəkkəb söz kimi düşünə bilək. İşlələsin. Eniş yoxuş antonim söz deyil, güc qüvvət antonim söz deyil. Səhər axşam antonimlər, amma kağızqoğuz antonim söz deyil. Düzdür, mürəkkəb sözdür, amma kağızqoğuz bir artəşlə bilməyən sözün iştirakı ilə yaranmış mürəkkəb sözdür. Səssiz, təmirsiz yaxın mənalı sözlərin iştirakı ilə yaranandır. Qaçaqaça, eni sözünü təkrarladı, bu da qaça, qaça, ardı, olmaz. Oturup durmaq olar, antonimdir və mürəkkəb söz yaradı. Böyük, kiçik olar. Elə D variantı olar. Ağ qarada antonim olar, amma kələkötür olmasına görə y bəndində çıxdıq. Doğrudur cəvab d variantı qaldı. 14-cü suala baxaq. Virgül düzgün qoyulmuşdur cümlələrin birində. Bu çanta atamındır. Cümlələrinində virgüldüzgün bu çanta hansı çanta? Burada yadımızda qalsın ki, o bu əvəzliyindən sonra virgülu zaman qoyurlar ki, o o və bu isim əvəzisin ismini yerinə düşənə. Bax ismin sonu cavab verisində, yəni bu çanta atamındır. Hansı çanta? Hansı sualını verdik? O qız səni soruşdu, hansı qız? Burda da sifətin yerində işləndiyi vergül olmaz. O kitabı mənə ver, hansı kitabı? Burda da sifətin yerində işləndidir. Bu əl işləri bizimkidir, hansı əl işləri? Amma o axşam bizə gələcək. O, yəni onun yerinə hər hansı bir adam adı qoya bilərəm də. Deyə bilərəm ki, Ayşə axşam bizə gələcək ki, Məşə. Yəni onun yerinə Ayşəni qoydum, isim qoydum. Deməli o burda nəmiş? İsiməvəz etmiş. Ona görə E variantı olacaq. 15-ci səbəb hansı variantda hərki sözdə 1, hərki sözdə 2 leksik, 2 qrammatik şəkilçisi işlənmişdir. Qəhrəmanlıqdan sözündə qəhrəman sözün köküdür, lıq leksik şəkilçisidir. n və daq qrammatik şəkilçisidir. Bizdə burada 1 leksik şəkilçi oldu. Bizdən 2 leksik və 2 qrammatik şəkilçisini soruşurdu. Qaraldı sözündən e, qaradan qaralmaq yaranar. Burada 1 leksik şəkilçi oldu. Maraqlanmışdı sözündə maraq sözündən maraqlanmaq feili yaranar. mış və d isə qrammatik şəkilçi oldu. Fikirləşdi sözünə fikir ismindən fikirləşmək feili yaranar. Fikirləşdi, fikirləşdik. Burada da bir leksik şəkilçilər. Amma E variantına baxın. Əlatılığın, Ələçiliyin, ələçiliyi, əla sözün köküdür. Ələç, ç leksik, lıq leksik, ələçiliyi, yəni onun ələçliyi mənsubiyyət. M isə təsirli hal şəkilçisidir. M bitişdirici də isə təsirli hal şəkilçisidir. Təlaşlandırıldılar. Təlaş sözündən təlaşlanmaq feili yarandı, təlaşlandırmaq feili yarandı də zamanlarsa cəm şəkilçisidir. Ona görə doğru də doğru cavab 15-də E variantı olacaq. 16-ya baxaq. Uyğunluğu müəyyən edin. Dastan və küçkün sözləri. Fonetik təhlil soluşur səzi müəllərim. Əziz müəllimlər, əziz abituriyentlər, əziz şagirdlər Fonetik təhlili sizdən soruşur səzlərim. Yadımızda onun transkripsiyada deyilişini yazmalı ki, göz önündə olsun. Biz vurğunu, hecanı, ahəng qanunu sözün yazılışına görə müəyyənləşdiririk. Amma fonetik təhlil aparıqsa, bu ABC-də E variantlarında verilənləri siz onu daşdan şəklində düşünün, küs gün şəklində düşünün və o versiyada təhlilə yanaşın. Çünki deyiliş əsasdır burada. Üçün getiri bir çar səmin iştirak edib. Dasdan sözündə mən ona dasdan dedim. Sıçardı, amma d və n getili samitdir. Çünki t d-yə çevrildi də. Deməli, həqiqətən üç getil samit var, bir çar samit var. Birə A uyğun gəldi. Və birə uyğun gələn müxtəlif hərflər eyni cür e, tələffüz olunur. Birində d və t yazdığım hərflər müxtəlif hərflər yazmışam da eyni səsi verir. Tələffüzdə basdan oldu. Görürsüz hər ikisi də d kimi tələffüz olunur. Deməli bir ay uğun gəlir adı, 2-yə də uğun gəlir. Nə? B, C. Buraxılmış durğu işarəsi hansı variantda düzgün ardıcıllıqla verilib? Rafiq Yusif oğlu'nun bizim gözəl müəllimimizin şeiridir. Dərs keçib mənə Rafiq Yusif oğlu düzgün ardıcıllığa baxaq. Bir vədərə su apardım. Töktüm, ləzzətlə içdi. Budağından almalar qopub vidrəmə düşdü. İndi ardıcıllığı müəyyənləştirməyi bizdən soruşur. Bir vidrə su apardım, virgül. töktüm, ləzzətlə içdi. Virgül. Töktüm, virgül. ləzzətlə içdi. Budağından almalar. Üzr istəyirəm, bir vidrə su apardım, virgül. töktüm, virgül. ləzzətlə içdi. Nöqtə. Bu dağından almalar vergül qopub gedirəmə düşdü nöqtə. Doğru cavab C variantı olacaq. 18-inə səs də baxaq. Kökü sifət olan, bir leksik və bir qramatik şəkilçili söz hansıdır? Kökü sifət olsun. Səbirsizlik sözünü çıxıram, çünki səbər isimdir. Kökü isimdir. Acı acılığından sözünün kökü sifət olmağını acı sifətdir. Acı sifətindən acılıq ismi yaranıb. Acılıq ismindən bir leksik, bir qrammatik şəkilçi deyildir. Acılığı i qrammatik, tam qrammatik. Yəni burada artıq düzdür, kökü sifət olsa da iki qrammatik şəkilçi oldu. Bir leksik, bir qrammatik olmadı. Cəsarətlənmişdir sözünə cəsarət isimdir. Bunu da çıxdım. Kökü isimdir. Bizdən kökünü sifət soruşurdu. Gözəllikdən sözünü gözəl sifətdir lik leksikdən dənsə çıxışdı qal şəklində qrammatikdə elə doğru olacaq D variantı olacaq. E variantı sual verərsə məlumə nəyə olmaz? Qoca sifətdir, düzdür, OK. Qocaldan, qocadan qocalmaq fel yaranıb. Qocaldı zamanlar cəm şəkilsi. Burada bir qrammatik yox, iki qrammatik şəkilçisi oldu. Ona görə 18 də 18-də də yenə çıxdım. Yerdə 18-də D variantı qaldı. 19-cu suala baxaq. Qurulmuşsa düzəltmə olan isimlər hansı variantda verilmişdir? Mişəlik düzəltmədir. Uzaqlaşdı düzəltmə olmayan, düzəltmə sözdür amma feil deyil. Bizdən həm quruluşda düzəltmə olmayanı soruşur, həm də nitqisə olaraq isim olmağını soruşur. Evimizdəki is sifətdir. Düzəltmə olmağın okey, düzəltmədir amma sifətdir. Ona görə onu çıxdım. Açıqlıq nə? Əkinçilər düzdür, onlar səssiz sifətdir. Artıq bunu çıxdım. Ucalıq nə? Gəzinti nə? Baxış nə? Həm isimdər üçü, həmçinin də uca sifətindən calıq ismi yaranıb. Gəzmək felindən gəzinti yaranıb axmaq felinə baxış istəmirəm. 19-nun səhsə dərhalcə C variantı olacaq. 20-yə baxaq. Mətnə əsasən hansı ifadə məcazi mənada işlənmişdir? Mollanın qızı olduğu günlərin birində hiyləgər bir dövlətli öz dilsiz ağsız konuşsunun yaxasından tutub çəkə-çəkə gətirir, Mollanın yanına deyir: "Yuxuda görmüşəm ki, bu kişi mənə borcludur. İndi istəyirəm vermir." Molla biraz fikirləşib deyir: "Sən haqlısan qardaş. Yuxuda ki görübsən, demək borcludur." Ancaq bu zəhrimar qanun kitablarını çox pis yazıblar. Yuxuda görüləni ayıqlıqda olmağa yol vermir ki, vermir. Sən ged, yenə yat. Elə ki bir də həmin yuxunu gördün, ayılmamış qaç gəl mənim yanıma. Tutum borcunu, alın verib. İndi bizə mətndə hansı ifadə məcazi mənanadadır? Yaxasından tutup çəkə, çəkə çəkə gətirmək. Yaxasından tutup çəkmək olar da kimisə. Köynəyinin önündən tuta bilər. Yuxu görmək Bu da yuxuna görə bilərsən də. Dilsiz ağsız qonşu. Burda dilsiz ağsız qonşu, yəni orqanı olaraq dil, ağızı olmayan adamdan söhbət getmir. Yəni sakit adam, dilsiz ağsız adam nə deyirlər? Sakit adam, yəni fağır adam. Yəni dilsiz ağsız o mənanədədir. Ona görə də cavab C olacaq. 21-ə baxaq. Parlıq sözünün düzgün leksik təhlilini müəyyənləştirin. Nurlu, işıqlı sözü ilə sinonimdir. Tamamilə doğrudur. Parlaq sifətdir. Işıqlı, nurlu da sifətdir və sinonim sözlərdir. Omonimi var ə bizə leksik təhlilini müəyyənləşdirir. İ-a variantı olar. Doğru cavab a variantıdır. Yenə də o biri variantlara da baxaq. Omonim var, xeyr, omonimi yoxdur. Leksik mənası yoxdur, bu da yanlışdır. Çünki leksik mənası var. Çünki əsas nitqisələrin leksik mənası olur. Köməkçi nitqisələrin leksik mənası olmur. Leksik mənası yoxdur. Tək mənalı sözdür. Xeyr, çox mənalı sözdür, parlaq sözü. Məsələn, deyim ki, parlaq gələcək. Parlaq günəş, parlaq parça, parlaq eee parlaq ideya və s söz birləşməsi daxilində yansəqqi mənasında işlənir. Yanlışdır bu da. Mən parlaq gələcək deyəndə məcazi mənada istifadə etdim. Və yanlış fikirdir ona görə də. Düz cavab var. 22-ci testə baxaq. Yenin mətn tipli testdir. Mətn tipli testlər daha rahat etməyə azlardır. Çünki e, qısa həcmli şeyləri etmək çətindir. Cavabı çıxarmaq çətindir əmsində. Yəni mətndə də yəni oxuyub nəticəni çıxarasınız özünüz. Deyir mətnindəki hansı söz mətndəki hansı söz qarşılığını əvəz etmək olmaz. Dünyanın müstəvi üzərində təsviri zamanı təhriflərə təhriflərə dünyanın müstəvi üzərində müstəvi üzərində təsviri zamanı təhriflər baş verirdi. Bu təhriflər arasında ə, aradan qaldırmaq üçün xəritədən müstəvidən qlobusa keçmək lazım idi. 995-ci ildə böyük ensiklopediyacı alim Əl-Biruni yer kürəsinin modelini hazırlamaq başlamışdı. Bu müxtəlif şəhərlərin, kəndlərin və coğrafi obyektlərin yerini dəqiq təyin etmək üçün diametri təqribən 5 metrə yaxın olan iç relieflik globus idi. Görək burada hansı sözü əvəz edə bilərik. Model eskiz. Eskiz deyə bilərik də modeli eskizi. Məsələn, deyir ki, ə, dünyanın müstəvi üzərinə təsviri zamanı təriflərə yol vermişdir. Bu təriflər aradan qaldırmaq üçün, qoy bir dəqiqə model hati yer kürəsinin modelini hazırlamağa başlanılır. Modelin yəni eskizin deyə bilərik də. İlk birinci deyə bilərik də. İlk qlubus, birinci qlob. Təyin etmək, müəyyən etmək deyə bilərik. Yaxın, ə, yaxın 5 metrə yaxın, 5 metrə qədər deyə bilərik. Təhrif, xəta. Təhrif, xəta yox, təhrif nöqsan, qüsur bunu deyə bilərik. Xəta yox. Xətanın səfi deyə bilərik. Qocalıq sözü ilə bağlı yazılan, yəni doğru cavab y variantı oldu. Qocalıq sözü ilə bağlı yazılan hansı fikir yanlışdır? isimdən yaranmış isimdir. Xeyr, qocallıq sözü isimdən yaranmıb, sifətdən yaranır. Qoca sifətindən yaranır bəzərim. Amma quruluşda düzəltmədir. Kök və bir leks şəxsindən ibarətdir. Antonimi var, bəlcavanlıq deyə bilərəm. Sözün qrammatik şəkilçisi yoxdur. Bəli, tamamilə doğrudur. Yerdə nə qaldı imişdi? A variant. 24-üncüsə baxaq. Düzgün sintaktik təhlil hansı variantdadır? Qapının səsi körpəni oyatdı. Nə etdi? O yatdı. 1-ci sintaktik cümlə tapanda xəbərə fikir verin. Nə yatdı? Nə? Qapının səsi. Mübtədamız üçüncü cümlə söz birləşməsinə ifadə olunubdur. Kim uyatdı körpəni? Körpəni sifətimiz isə cümlədə tamamlıq vəzifəsindədir. Doğru cavab D variantı olacaq. E, C variantı olacaq, üzr istəyirəm, C variantı. 25-ə baxaq. O artıq məktəbi bitirib atasının da məsləhəti ilə ali təhsilini xarizə davam etdirdi cümləsində köməkçi nitq hissəsinin ardıcılığını soruşur. Atasının da Burda da bağlayıcısıdır. Da bağlayıcı olduğunu nəyə görə müəyyənləşdirdik? Yadınızda qalsın, özündən başqa şəxsi düşünə bilər. Deməli anasının da təklifini nəzərdən keçirib, babasının da, nənəsinin də, atasının da məsləhətini nəzərə alıb. Deməli özündən başqa şəxsi düşünə bildim də, deməli da bağlayıcı imiş, ədad deyilmiş. İlə isə qoşma Ə, eyni köklü sözlər zərgəsin sizdən soruşur. Yəni 25-də doğru cavab D variantı oldu. 26-da eyni köklü sözlər. Yarıq, yarısı yarmaq. Biz bilirik, eyni köklü söz düzəltmə olmalıdır. Kök eynidiksə olmalıdır. A bəndə olmaz, çünki sadə söz var. Yarısı sözü, yarmaq sözü. B bəndinə baxaq. Evdar, evcil, evdə. Bəli, elə B bəndə olar. Ev ismindən evdar yaranır. Ev ismindən evcil sifəti yaranır. Ev ismindən evdəki sifət yaranır. Sual verərsə ki, məlum axı sifətdiriz. Sifətin yaranmağa, ismin yaranmağa, feilin yarada bilər. Evlənmək deyirəm sev ismindən yarandı. Evlilik deyirəm sev ismindən yaranmış ismi oldu. Yəni kök eyni olsun. Kök ev ismidir. Görürsüzmü hər içində? Ona görə də ocaq ev bəndə olar. Məsəcə dibəndə əkmək sadə sözdür. Dibəndə kəsmək sadə sözdür. E variantında bağbanla bağlı olar amma bağımız ə, olmaz eyni köklüdürsüz. Ona görə e bağlı sözdə olmaz. Bağlı örtülü mənasını verir ki, bu bağla bağlanmanın əlaqəsi yoxdur. Növbəti 87-ci sual. Sabahlara şənbə, minbər, zambaq sözləri haqqında yazılmış doğru fikri müəyyənləşdirin. Doğruları bizdən soruşur. Yani bu üç sözə aid doğru fikri müəyyənləşdirməliyik. Hər üç söz ahəng qanununa tabedir. Şənbədə, minbərdə, zambaqda bəli. Şənbə ilə minbər incə saitlərinin ahəngi var, zambaqda isə qalın saitlərin. Deməli bir doğrudur. 2-yə baxaq. 2-ci testdə deyir ki, sözlərin birində səs uzanması, səs uzun tələffüz olunur. Şənbədə uzanma yoxdur, minbərdə uzanma yoxdur, zambaqda uzanma yoxdur. Bu səhv fikirdir. 2-ni çıxdıq, 3-ə baxaq. Sözlərin ikisində çar səmit vardır. Şənbə ş-kardır. Minbərdə çar səmit yoxdur. Zambax x-kardır. Həqiqətən doğrudur. Yenidə deyirəm əzizlərim, tələffüzünə baxın sözlərin. Yazılış əsasında fonetik təhlil aparılmır. Deməli 1, 3. 4-ə baxaq. Sözdə heç bir qapalı, qalın, dodaqla mənsət yoxdur. Həm qapalı, həm dodaqla mənsət, həm də qalın sait, qapalı dodaqla mənsət, qalın sait, ı saitidir. ı səiti də bunların heç birisində yoxdur. Bu da doğrudur. 1, 3, 4 olar doğru cavab. 28-ə baxaq. Günəşin şüaları altında qızıl kimi parıldayan sapsarı zəmlər küləyin təsirindən dalğalanırdı. Cümləsində sifətlə bağlı düzgün variantı müəyyənləşdirin. Köməksizliksizlə birlikdə işlənib. Sapsarı zəmlər düzgün fikirlə soruşur. Burada sifətimiz sapsarıdır. A-nı çıxarırıq. Bizə düzgünü soruşur. A düzgündür çünki mətni xüsusən işləməyib. Çoxadlıma dərəcəsindədir. Bəli, sarı, sapsarı morfologiya ilə yaramış çoxadlıma dərəcəli sifətdir. Quruluşca sadədir. Aha, quruşda sadədir. E, A, B və C uyğun gəldi. Bu nə tələb olub? B və C. E, A bənd səhvdir. Keyfiyyət bildirir, yox, sarını görə bilirsən, əlamət bildirir. Aid olduğu söz saydır. Bu da yanlışdır. Eee, B D olar cavab. 9-cu 29-a baxaq. Hansı cümlədə say verilmişdir? Başım lap qarışdı. Bir dayan görəm. Bir söz o zaman sayılır ki, o 1-i 2-nə əvəz edə bilərəm. Mən 2 dayan görüm, 5 dayan görüm deyə bilərəm yox. Deməli bu burada bir ədaddır. Dünəndən bəri baş ə, danışıqlarına xeyli gülmüşü. Xeyli gülmək, gülmək felinə aidd, mən xeyli miqdar zərfindir. Masanın üstündə meyvələrdən götür. Anbardadır çoxdur. Hə, bu buğular çoxdur. Nə qədərdir? Çox saydır. İsimi xəbər yolundadır. Hə, 30-cu testə baxaq. Məsəyyi variant olmaz, az qalıb az miqdar zərfidir. Bütün bunlar ona danışdım. O dəfə onu görə bilsəydim bütün olanları ona danışardım. Ona burada əvəzlikdir. Yəni burada heç ümumiyyətlə sayı yoxdur deməliyəm də. Ona gedib 9-a doğruca C olar. 30-cu səssə baxaq. Mürəkkəb cümlə verilmişdi, hansı variantda? Mürəkkəb cümlə bilirsiniz ki, 2 və daha artıq qrammatik əsas olan cümlədir. Kəndin sakinləri qorxmuşdu, lakin mübarizə aparırdılar. Qorxan da kəndin sakinləri mübahisə aparanda. Bu sadə cümlədir. Kitabın vərəqləri qız ona diqqətlə qulaq asırdı. Kitabın vərəqləyən qız ona diqqətlə qulaq asırdı. Bu da sadə cümlədir. Yağış bərkiyə qan insanları təşvishə salırdı. Yağ, Yağam da bərk yağışdı, insanları təşvishə salan da yağışdı. Eynimibdi deyə deyib, bu da sadə cümlədir. O yarışdan qalib olmaq üçün çox çalışırdı. Amma məğlub oldu. Çalışan da oldu, məğlub olan da oldu. Bu da sadə cümlədir. Amma E variantına fikir verin köməkçi elan köməkçi elanı ucdan oxuyur. Nə edir oxuyur? Kim köməkçi. İşidənlər təəccüblənirdi kim? İşidənlər. Hər iki cümlənin mübtəda və xəbər var, qrammatik əsası var. Deməli bu mürəkkəb cümlədir. 30-da doğru cavab y bəndi olacaq. 31-ə baxaq. Mətnə əsasən hansı sualı cavablandırmaq olar? 2016-cı ildə Lütfizadənin nəzəriyyə əsasın, nəzəriyyəsi əsasında nəzəriyyəsinin əsasında Yapon alimləri tərəfindən ilk dəfə olaraq süni intellektə malik hazırlamışdır. Ə, robot hazırlamışdır. Alter adlı robot Məntiq kitabçığı Beynəlxalq Elm Muzeyində sərgilənmişdir. Lütfizadə Azərbaycanlı alim, süni intellekt sahəsində qeyri-səlis məntiq nəzəriyyəsinin banisi, Kaliforniya Berkley Universitetinin professor olmuşdur. O bu ad, ə, bu ali ad, ali təhsil məscəsinə ömürlük professor seçilmiş yeganə şəxsdir. Yəni Lütfizadə qürur yerimizdir. Aha, indi oxuyaq Görə hasil çaplandırmaq olar. Lütfizadə nə vaxt yaşamışdır? Xeyr, burada 2016-cı idi sadəcə onun nəzəriyyəsi yox, onun aliminin Yapon alimi tərəfindən süni intellekt nəzəriyyəsi yarandı. Yəni bu bunu deyə bilmər. Yəni robota hazırlanıb 2016-da. Bu tarix o tarix deyil, dolduğu tarix deyil. Ona görə anı çıxdıq. Lütfizadə süni intellekt sayəsində istifadə olunan nəzəriyyənin adı nədir? Ə, hə, ha, bu olar. Lütfizadənin dedikdə qeyri-səlis məntiq nəzəriyyəsi. Deməli 31-də b və n olar. Ə, digər variantlarda xeyr, Lütfizadə tərəfindən yaradılmış robotun adı nədir? Xeyr, bunu Lütfizadə tərəfindən yaradılmamışdır. Ə, biz qeyd etdiyik axı, o Alter adlı robot Tokyodakı Yapon alimləri tərəfindən hazırlanıb, ixtira olunub da, yəni o ə, Yapon alimləri tərəfindən ixtira olunmuş bir robotdur. Lütfizadə tərəfindən yox. E variantı da olmaz, D variantı da olmaz. 30-a bax. Mətnə əsasən altında xətt çəkilmiş hansı ifadə verilmiş qarşıqlıqla əvəz edilmək olar? Günün birində mollu üzünü çox pis hiss eləyir. Başı hərlənir, gözü qaralır, elə halsızlaşır ki, tərpənə bilmir. Birtərar özünü həkimin yanına salıb deyir: "Həkim, özümü çox pis hiss edirəm, mənə bax." Görək dərdim nədir? Həkim mollanı yoxlayıb deyir: "Molla, sənin heç bir dərdin zadı yoxdur. Adsan ona görə belə olmusan. Əyləş mənimlə bir yerdə, nahar elə. Hamsı düzəlsin." O vallahi elə şey doyuncə yeyir, içir. Baxır ki, doğrudan da düzəldi. Durub gedəndə deyir: "Həkim, sən doğrudan da həkim imişsən. Dəldə də tapırsan, dərmanını da verib xəstəni elə o sad sağaldırsan. Bizim evdəkilərin hamısında bu xəstəlik var. Gedirəm bu sağ bütün külfəti tökəm bura." Görək indi qarşılığı və əvəz etmək olar deyir hansı ifadəni qarşılıqlı əvəz etmək olar. Gəlin indi məndənə baxaq tərpənə bilmir, qolunu qaldırmağa taqət yoxdur. Həqiqətə bu acındı, bu tifilin tərpənə bilmirdi. Çünki nə hey, hərəkəti yox idi, acı idi. İnsan acılanda taqətsiz olur. Bütün külfəti tökün bura, qonşular hamısını gətirin. Bu o məna, külfət deyəndə evdəkilərdən söhbət gedir, ailə üzvlərindən. Toyunca yeyir, yeməkdən bir az dadına bax. Toyunca yemək, yəni o çivar yemək deməkdir. Bir az dadına baxmaq yox. Heç bir dərdin zadın yoxdur. Xəstəlik bütün bədənin sarıb. Heç bir dərdin zadın yoxdur o deməkdir ki, yəni sənin heç bir problemi yoxdur. Amma xəstəlik bütün bədəni sarıb o deməkdir ki, təpədən dırnağı xəstəsən. Həmçinin yə bənddə də olmaz. Doğru cavab 32-də A variantıdır. 33-cü testə baxaq. Hansı cümlədə frazeoloji birləşmə verilmişdir? Frazeoloji birləşmə məcazi mənaət olan ifadədir. Dir səbirsiz qalan biçarı heyvanlar xeyli vaxtdan sonra büdrəyə-büdrəyə ayağa qalxıb bir qırağa çəkilib dayandılar. Burada yox. Burada yoxdur frazeoloji birləşmə. Qazı bilirdi ki, kişi qonu, kişi tromağı bir zədəfə onun başda vursa, ayağa dura bilməyəcək. Bu da həqiqətən insan ayağa dura bilər də. C bəndə bax, o hələ lap cavan vaxtından dediyindən dönməyən Söz altında qalmayan bir oğlan imiş. Söz altında qalmamaq dediyindən dönməmək, yəni dediyindən dönməmək inadkar insan mənasını verir. Söz altında qalmamaq həmçinin belə hazır cavab, yəni anında adekvat adam cavablandıran adama deyirlər də. Ona görə bu da doğru cavab elə 33-də C variantı olacaq. 34-ə baxaq. Nəcəpsən günü-gündən, günü-gündən gün kimi iş eldayıb, gözü kimi parıldayırsan? Ə, buraxılmış durğu işarələrini soruşur. Nəcəbsən günü-gündən, günü-gündən, gün kimi işıq dayıb, vergül, güzgü kimi parıldayırsan? Sual. Doğru cavab 34-də. İki variant var, bəli var, elə e variantı olar. 35-ci testə baxaq. Hansı cümlədə mürəkkəb söz birləşməsi var? Mürəkkəb söz birləşməsini soruşur. Qələbə hissi çox unudulmaz idi mürəkkəb söz birləşməsi. Qələbə hissə sadədir. Mürəkkəb söz birləşməsi ona deyirik ki, 3 və daha artıq müstəqil sözün məna və qrammatik cəhtdən birləşməsi olar. E, uçan quşların səsi ətrafı bülmüşdü. Bəli elə B variantı olar. Uçan quşların səsi söz birləşməsidir və mürəkkəbdir quruluşca. Dalğalı dəniz E variantında söz birləşməsi tama quruluşca sadədir. Şagirdlər kitabxanada kitabları təhvil verdilər. Burada söz birləşməsi yoxdur. D bəndində o qaçaqaça -qaça gəlib, qaçaqaça -qaça gəlib sadə söz birləşməsidir. Yəni toğru cavab 35-də, B bəndə olar. 36-ya baxaq. Hansı cümlə sadə cümlədir? Qazıbaşa düşürdü ki, qar qardaşların mü mübahisəsi əbəs deyil. Sadə cümləni soruşur bizdən. Bu mürəkkəb cümlədir, ki, bağlayıcı ilə bağlanıb, təbii mürəkkəb cümlədir. El e, cəmaatına xəbər elə toy bayram vaxtıdır. E, bizdən sadə cümləni soruşur, yox, bu da olmaz. E, Ha, pito olmaz. Tez-tez saata baxır, pəncərədən boylanırdım, amma gələn yox idi. Ee, saata baxan da mən idim, pəncərədən boylanan da mən idim, gələn yox idi. Ee, D bəndində 36-da D variantında hər torpağı bax belə yumşaldır, onu əkinə hazırlayır. Torpağı yumşaldırıq biz, onu, əkin, onu əkinə hazırlayırıq yenə də biz. Bu elə doğru cavab D variantı. Əslində C variantı tez-tez saata baxır, pəncərədən boylanırdım. O təssis cümləyə baxır, pəncərədən boylanırdım, yəni mən. Amma gələn yox idi, yəni kimsə gəlmirdi də, bu da mürəkkəb cümlə olar. Bizim sadə cümlədən soruşursa D variantı olar. Növbəti cümləyə baxın, ida cümləsi ilə əlaqələndirin. Dərsdən sonra yanıma gəl. Gəl əmr cümləsidir. Yəni bu cümlə tip əb cümləsidir. B bəndinə baxaq 37-də. Sən heç ə, bilirsən şirkət qurmaq nə qədər çətindir? Sual cümləsidir. Uf, yenə meşəyə gedib odun yığmaq lazımdır. Ə Haydı C variantı olar. Uf, Nidaçın köməyinə yaramış. Nida cümləsi his bildirir. D bəndində sən mütləq bu sualları cavablandırmalısan. Nəqlə cümlədir. Lazım olanda çağırılacaqsınız. Bu da nəql cümlədir. Ə Çünki nə sual verərsən ki, müəllimə cavablandırmalısan deyir axı, əmr eləyir axı. Əzizlərim, əmr cümləsi olmaq üçün fel fel əmr şəklində olmalıdır. Yəni fel plus şəxs sonluğu olmalıdır. Burda cavablandırmalı, malı məli vacib şəklində şəkilçisidir. Bu artıq nəqli cümlə olacaq, əmr cümləsi ola bilməz. 38-ə baxın, mətndə əsasən hansı fikir doğrudur? Gülü iyləmək istəyəndə vızıltı səsi eşidən kimi dərhal geri çəkilə, çəkilirsiniz, eləmi? İnsanların belə təsəvvür yaranır ki, arılar müdafiə məqsədi ilə potensial düşməni qorxudub və ya bezdirib qovmaq üçün vızıldayırlar. Əslində müəyyən edilmişdir ki, arılar vızıldamaqda, arılar vızıldamaqda bir-birinə informasiya ötürürlər. Məsələn, arının vızıltısında nə qədər nektar topladığını bilmək olar. Təhlükə hiss etdikdə vızıltı güclənir. Arılar ailə üzvlərini xəbərdar edir. Təhlike soruşduqda isə dalğalı vızıltı işləyir. Yəni səs bir neçə dəfə qalxır və enir. Ümumiyyətlə arılar çox nadir qanadlı həşəratlardandır ki, hətta uçmağından otur, e, oturduğu yerdə, uçmadan oturduğu yerdə vızıldaya bilir. Bizə deyir hansı fikir doğrudur? Arıların vızıltısının əsas səbəbi insanların özlərindən uzaq tutmaq istəyir. Xeyr, əslində uzaq tutmaq deyil məqsədi. Arıların məqsədi, əsl məqsədi e, vızıldamaqda bir-birinə məlumat ötürmək məqsədi ilə vızıldayırlar. Və ya da şübhəli şey olanda da vızıldayırlar. Bir variantı doğrudur. Vızıldam güclənməsi toplanılan nektarın daha çox olmasına şərtlənən işarədir. Xeyr, vızıldı çox olanda təhlükəyə işarədir. Arılar gücü tərkə istedikdə dalğavarlı vızıltı səsi çıxardılar. Xeyr, dalğavarlı yox, daha yüksək vızıldayırlar, vızıltı səsi çıxardılar. E, dalğavarlı səs o zaman olur ki, yenə yəni, normalda da, yəni normal tempdə olanda Bunyadir doğru cavab 32 38-də B bəndə oldu. 39-a baxaq. Hansı cümlədə yeyəlik hal şəkilçisi qəbul etmiş isim işlənib? Bax, həm yeyəlik hal soruşur əzimlər, həm də isim olmağını soruşur. O yorğun olsa da axşam kənddən qayıtdı. Burada yeyəlik hal sözü yoxdur. Axtardığı dəftər onun çantasında idi. Burada yeyəlik halda olan söz var, amma isim deyil. Onun yiyəlik hal bulan əvəzlikdir. Şagird məsələn çətinliklə həll etdi, burada da yoxdur. Dostlarımız bir dostlarımızla birgə çox maraqlı filmə baxdıq. E, qayanın üstündəki yazılar. Bəzi variantlar qayanın üstü, qayanın yiyəliyi halı. Nə demişik? Dərslərimizdə dəfələrlə demişik ki, yiyəlik hal şəkilçisi üstünnə sonra mənsubiyyət şəkilçisi tələb edir. Bax qayanın üstü. Görürsünüzmü? Qayanın üzəri, i, -i mənsubiyyəti, qayanın isə yiyəlik haldadır. 5.7 Mətnə əsasən yanlış səbəb-nəticə cümləsini müəyyənləşdirin. Suvarma sistemi bitkilərin rütubətlə təminatı və həmçinin şorlaşmış torpaqların duz duz rejiminin Tənzimləməsi məqsədi ilə torpaqların suyunun nəməmləndirilməsidir. Suvarma arid zonalarda, səhra və arid zonalarda, yəni səhra və yarı səhra zonalar torpaqların əhəmiyyətli dərəcədə yaşıllaşdırılmasına imkan verir. İlk dəfə Misir və Mesopotamiyada istifadə edilib. Suvarma sisteminin kəşfi ilə istifadəyə yararlı torpaq sahələri artdığı üçün məhsuldarlıq da artmış və icadın ım, ilk illərində ərzaq qıtlığının əsaslı şəkildə aradan qaldırılmasına səbəb olmuşdur. İndi bizə deyir ki, yanlış səbəb nəticəni müəyyənləşdir. Aha, gə baxaq. Suvarma sisteminin kəşfi məhsuldarlığın artması ilə əlaqəli idi, çünki istifadəyə yarar torpaq sahələri çox olmuşdu. Bəli, dedi axı. O şoralanmış torpaq, şoralanmış torpaqlar təmizlənirdi bu nəticədə. B bəndində torpağın su ilə nəmləndirilməsinə ehtiyac var idi, çünki bitkilərin rütubətlə təminatı az idi. Aha, bu da doğrudur. Səbəb-nəticə əlaqəsi ola bilər. Bizə yanlışı soruşur. C bəndinə baxaq. İnsanların məhsuldarlığı artırmaq üçün şorar şorlaşmış torpaqlardan duzluğun təmizlənməli idi və ona görə də suvarma sistemləri kəşf oldu. Bu da doğrudur. Arid zonalarda torpaqlar yaşıllaşırdı. Çünki burada səhra və yarım səhra bitkiləri çilirdi. Əksinə qeyd olunur ki, arid zonalarda torpaqlar suvarmaya arid zonalarda torpaqların əhəmiyyətli dərəcədə yaşıllaşmasına imkan verirdi. Və deyir ki, çünki burada səhra və yarım səhra bitkiləri əslində arid zonalar deyəndə səhra və yarım səna yarım səhra bitkiləri yox, yarım səhra zonaları nəzərdə tutulur. Ona görə yanlış olan D variantı olacaq. 41-ə baxaq. Verilmiş cümlədəki işarələnmiş söz birləşməsi ilə bağlı yanlış fikri müəyyənləşdirin. Üzərindəki qırıqlar dəftər cızığına oxşayırdı. Ə verilmiş birləşmədə kiçəllənmiş söz birləşməsi ilə bağlı yanlışı soruşur. Birinci tərəf konkret isimdir. Dəftər bəli konkret isimdir. Bizim yanlışı soruşur. İkinci tərəf sifətdən yaranmışdır. Cızıq cızmaq felindən yaranmışdır. Sifətdən yaranmayıb elə ona görə b-bəndə olar. 43-cü istə həsə baxaq. Frazeoloji birləşmə var. Şagidlər müəllimə çox diqqətlə qulaq asardı. Qulaq asmaq frazemdir, doğrudur. Səhər qonşu bağdakı quşların səsi eşidirdi. Səhər qonşu bağdakı quşların səsi eşidilirdi, burada yoxdur. Frazem nənəm xəmiri yayıb qın lap əldən düşmüşdü. Əldən düşmək, yəni yorulmaq mənasını verir. 1, 3 frazeoloji birləşmə var, birdə də 3-də də. Və 1, 3, 4-də baxaq. Qələbə xəbəri hər kəsə elan edildi. Yox, bu olmaz. O çətin məsələni dostuna başa saldı. Başa salmaq frazeoloji birləşmədir. Doğru cavab bir, 1, 3, 5 E variantı. Cümlələrin birinə qın şəklində sifət əmələ gətirmişdi. Dənizdəki coşqun fırtına ilə bu onlar coşqun fırtına necə fırtına? A variantı. Niyə görə o bəndə o, o digər variantlar olmaz? B-də uçqun isimdir. C-də yanğın nə yanğın isimdir. D-də basqın isimdir. E-də köçkün isimdir. Amma fikir verdiyiniz kimi A-da coşqun fırtına, coşqun dəniz, necə dəniz. 45-ə baxaq, hansı cümlə mətni əsasən cavablandırmaq olmaz? Müasir dövrdə oxuduğumuz bütün kitab külliyatını Əlimizdə tuta və oxuya bildiyimiz üçün kağız və mürəkkəb kəşf edilənlərə təşəkkür borucuq. Kağızın icadı ilə parallel istifadə olunan mürəkkəb Çinlilər tərəfindən kağızın icadı ilə parallel, yəni kağızla bərabər mürəkkəb Çinlilər tərəfindən tapılıb inşaf etdirildirdi. Bizim əlamızın 4-cü əsrinə demək olar ki, mürəkkəb bu günkü istifadə formasını aldı. Rəng piqmentləri və ya boya maddələrinin suda həllolunması ilə əldə olunan mürəkkəbin ilk vaxtlardakı Xam maddəsi yanmış şam odunu, quzu yağı, heyvan dərsinin pey və sar olmuşdur. İndi bizə deyir ki, cavablandırmaq olmaz. Müasir məktəbi necə əldə edirlər? Üzr istəyirəm, müasir mürəkkəbin məktəbi nədir? Mürəkkəbi necə əldə edirlər? Nə hə, göstərdi də necə müasir mürəkkəb necə əldə olunduğunu qeyd etdi ki, deməli heyvan dərsinin PD, nə bilim quzu yağdı və sər bu maddələri qarışdıraraq əldə edirlər. Mürəkkəb bizdə deyə cavablandırmaq üçün mürəkkəb hansı xalq tərəfindən icad olunmuşdu? Dedi ki, Çinlər tərəfindən icad olunub da mürəkkəb də kağızda. İc mürəkkəb nədən hazırlanıb? İc mürəkkəb nədən hazırlanıb? Mürəkkəbin icadının əhəmiyyəti nədir? Mürəkkəbin ixtiraının əhəmiyyətini cavablandırmaq olmaz. Əhəmiyyəti nədən ibarət oldu? Kağız qeyd olundu ki, kağız olzu. Əslində hər dəsa var ya, yəni qələm kağız olub ki, yazılıb da müasir cülliyatımız. E variantında da mürəkkəb dəqiq nə vaxt kəşf olunmuşdur? 4-cü əsrdə kəşf olunub. D variantı olar. 46-ya baxaq. Oyunçuların cəsarəti hamını təəccübləndirmişdi. Cümlə də altdan xət çəkilmiş sözlər haqqında deyilən yanlış fikri müəyyənləşdirin. Oyunçuların və təəccübləndirmişdi sözündə. Təəccübləndirmişdi sözündə. Hər ikisi qorucu cətmədir, düzdür? Hər ikisinin kök ismi də oyun ismindən, təcəb ismindən yaranıb, düzdür? Biz də yenə də yanlışı soruşur. Fikir verirsiniz də, əsasən testi yanlışı soruşur. Sözlərin hər biri isim, digəri feldir. Bu oyunçu isimdir, təəccüblənmək feldir, düzdür? Hər kəsin sinonimi var. Təəccüblənmək, oyunçuların, məsələn, deyə bilərik ki, oyunçuların, yarışçıların, idmançıların deyə bilərik də, amma yarışçıların deyə bilərik, oyunçuların deyə sinonim deyə bilər, amma təəccübləndirmişdir. Hər kəsün sinonimi yoxdur. E, sinonimi yoxdur deyir. E, axı var, təəccübləndirmişdir, heyran etmişdir deyə bilərik də şoka salmışdı deyə bilərik də. Ona görə 46-da D variantı olar. 47-yə baxaq. Hansı cümlədə fel ikinci şəxsin təkinin qeyri-qət gələcək zamandadır? İkinci şəxsin cəmində və qeyri-qət gələcək zamandadır. Qeyri-qət gələcək zaman şəkilçisi ar-dir və o ikinci şəxsin sınız şəkilçisi ilə işlənməlidir. Sabah axşam sizə gələcəyəm. Yəni mən gələcəyəm, bu birinci şəxsin təkindədir. Onlar özə qəti gələcək zamandadır. Onlar daha buraya gəlməzlər. Bunlar üçüncü şəxsin cəmindədir. Qeyrət gələcək zamanda bacı balaca qız kitab oxuyur. Bu indiki zamandadır. M Səhər tezdən gələrsiniz, siz gələrsiniz. Elə də variantı olar. 8-ə baxaq. Mətnə əsasən hansı fikir söyləmək olmaz? Müxtəlif qaynama temperaturu sayəsində mayelərin bir-birindən fərqləndiyi ilk vaxt ilk dəfə Cabir ibn Heyyan adlı alim nəşib edib. Kimya deyiləndə ağla Cabir gəlir. Onun kimiyada açtığı cığır Priestley və Lavoisier kimi alimlərin xidmətindən belə daha əhəmiylidir. Cordona onu dünyanın 12 dahi dâhisi arasında görür. Nica bir əsrlər əvvəl qurduğu xüsusi laboratoriyada etdiyi çalışmalar nəticəsində bir çox turşunu kəşf etmiş, kimiyadakı kəşf və ixtiraları ilə önə çıxmışdır. Bizə sözsüz demək olmaz mətnə əsasən. Cabirin kəşflərindən biri müxtəlif qaynama temperaturu nəticəsində mayelərin bir-birindən fərqlənməsini göstərmişdi. Aha, sonra Cabir İbn Heyyan ilk bir neçə kəşf və ixtiraya imza atmışdır. Deyil söz demək olmaz. Aha, bu da doğrudur. Bir neçə ixtiraya, ixtiraya, kimiyada kəşf və ixtiralar onun adı ilə bağlıdır da. C variantında deyir ki, Cabir Cabir Priestley və Lavois Lavoisy kimi alimlərlə eyni dövrdə yaşamışdı. Bunu eyni dövrdə yaşadığını biz bilə bilmərik, çünki o deyir ki, orada yazılıb ki, onun kimiyada açdığı cığır Priestley və Lavoisy kimi alimlərin xidmətindən belə daha əhəmiyyətlidir. Deməli, Priestley və Lavoisy-nin xidməti kimya elmində böyük olubdu, Cabirin xidməti onlardan da böyükdü. Bu yaşadığı dövrü göstərmir bizə. Ona görə C variantı olacaq. 19-a baxaq. Yenə də mətndə mətne əsasən uyğunluq səbəb-nəticəsi uyğun olmayan səbəb-nəticə cümləsini müəyyənləşdirin. Filin ayağının altında yay rolunu oynayan qalın pit təbəqəsi var. Bu ayağını yerə basanda pəncənin enə, enlənir. Qaldırdıqda isə əvəçki formasını alır. Beləliklə həm böyük yükü üzərinə saxlayan böyük tayaq genişləndirir, həm də genişlənir, həm də yerlər təmas çox yumşaq olur. Pəncəvlərinin dərsi qalın, ancaq olduqca əsastır. Düz müstəvidə fil ayağının altında qalmış bir qəpiyi belə hiss edir. Pəncənin dərsi Çapıqlarla örtülüdür. Bu heyvanların palçıqda sürüşməsinin qarşısını alır. Bataqlıqdan keçməsinə kömək edir. Yəni həmin o çapıqlar. İndi deyir, uyğun olmayan səbəb-nəticəni məyənləşdirin. Fil bataqlıqda rahat hərəkət edə bilər, çünki pəncərənin altında çapıqlar var. Bu doğru fikirdir, bu yanlış deyil. Fil ayağının altındakı kiçik yəzilən əşyaları hiss edir çünki dərisi həssasdır. Bu da düzdür. Fil ayağını yerə vuranda onun pəncəsi enlənir, qaldırdıqda isə əvvəlki vəziyyətə qayıdır çünki pəncəsində hələ də piqat var. Bu da doğru fikirdir səbəb-nəticə üçün. D variantda fil ayağını yerə basanda yerlə çox yumşaq təmas edir çünki pəncəsinin dərisi nazik, dərisi nazik deyil, naborod qalındır. Ona görə D variantı olar. Əliyə baxaq. Mətnin əsasən ideyası hansı fikir mətnin ideyası ilə uzlaşır? Günlərin bir günü İki tərs meçək göydə qa göydə qarşı, qarşılaşırlar. Bir-birindən yolunun çıxan, bir-birinin yoluna çıxan meçəklər dalaşmağa başlayır. Bununla mübahisənin xeyl uzandığını görən arı onlara yaxınlaşır. Meçəklər arını görən kimi bir-birinin sözünü kəsə-kəsə danışmağa -kəsə başlayır. Arı biraz fikirləşir və deyir: "Əslində heç birini saxlada bilərsiniz. O sənin yolunu kəsirsə, bu boy yoyda, səmada başqa yol yoxdur ki, Nə, boş mübahisə xərclədiyiniz vaxtdansa, heyfin boş mübahisəyə xərclədiyiniz vaxtınıza heyfiniz gəlsin. Uyğu deyir ki, hansı ümmetnə uyğun ideya ilə uzlaşır. Uzun bir mübahisə, uzun bir mübahisə hər iki tərəfin də haqsız olduğunun dəlilidir. Uzun bir mübahisə haqsız olduğunun dəlilidir, aha ə, bu qalsın. Mübahisə edərkən öz səhvini boynuna almaq filosofların məxsus nadir qiymətli keyfiyyətlərdir. Cahillə mübahisə etmək, cahilə mübahisə etmək hədərdir. Düşünmək öz-özünə mübahisə etmək deməkdir. Kərpis divarla danışmağı sevirəm. O yeganə varlıqdır ki, mənimlə mübahisə etmir. Burada cahillə mübahisə etmək hədərdir. C variantı var. deməli təhsil institutunun tərtib etdiyi sınaqların izahını, 50 sualın izahını sizə paylaşdım. Əslində bu videonu dünən çəkmişdim, amma nədənsə həcmin çox olduğuna görə getmədi, deyə düşünürəm. Alınmadı, göndərə bilmədim. Amma uğurlar diləyirəm sizə. Yəqin ki, çox çox böyük ehtimal ki, köməyim dəyər sizə bu 50 sualın izahını izləmiş olarsınız. Kanalıma abunə olmağı unutmayın əz müəllimlər. Bu tip videolar görmək istəyirsinizsə kanalıma abunə olun və yararlana bilərsiniz. İmtahan gününə qədər köməkliyimi əsərgəlməyəcəm. Uğurlar hər birinizə.